Salam, biologiya müəllimi Leyla İsmailova. Xəstənin ürək bulanma, bağırsaq ağrıları, qusma şikayətləri ilə müayinə edən həkim onun çirkli su hövzəsindən su içdiyini müəyyən etdi. Həkim bu qənaətə necə gələ bilərdi? Çirkli su, yuyulmamış və ya pis yuyulmuş meyvə, tərəvəz, göyərti, çiy və ya yarı bişmiş ət və balıq, bütün bunlar orqanizmə qurdların düşməsinə səbəb ola bilər. Qurdlar insan orqanizmində müxtəlif pozulmalara səbəb olur. Bugünkü dərsimizin mövzusu yastı qurdların həyat fəaliyyətidir. Yastı qurdlar tipinin müxtəlif orqanizmlərdə parazitlik edən nümayəndələri vardır. Yastı qurdlar tipinə kirpikli, sorucu, lent şəkilli qurdlar sinifləri daxildir. Kirpikli qurdlar sinifinə ağ planari, sorucu qurdlar sinifinə qaraciyər sorucusu, lent şəkilli qurdlar sinifinə öküz soliteri aiddir. Yastı qurdların həyat fəaliyyəti ilə tanış olaq. Həyat fəaliyyətinə hərəkət, qidalanma, tənəffüs, son parçalanma məhsullarının ifrazı və çoxalma aiddir. Yastı qurdlarda hərəkət əsasən əzələlərin yığılması hesabına baş verir. Kirpikli qurdların ağ planarinin hərəkətində həm də kirpiklər iştirak edir. Həzm sistemi və qidalanma. Yastı qurdlarda həzm sistemi ağızla başlayır. Onlarda bağırsağın son ucu kör qurtarır və anal dəliyi olmur. Həzm olunmamış qida qalıqları ağız dəliyi vasitəsilə bədəndən kənara atılır. Bəzilərində, lent şəkilli qurdlarda, həzm sistemi olmadığından qidanı bütün bədən səthi ilə sorur. Tənəffüsü. Yastı qurdlarda xüsusi tənəffüs orqanları olmur. Kirpikli qurdlarda suda həll olmuş oksigen bütün bədən səthi ilə daxil olur. Karbon qazı isə xaric edilir. Lent şəkilli və yetkin sorucu qurdlar isə parazit həyat tərzi ilə əlaqədar anaerob tənəffüs edirlər. İfrazat sistemi. Protonefridilər adlanan ulduz şəkilli hüceyrələrə malik şaxələnmiş, çoxsaylı qalancıqlardan təşkil olunmuşdur. Həyat fəaliyyəti nəticəsində yaranan zərərli parçalanma məhsulları bədəndən bunların köməyi ilə xaric edilir. Sinir sistemi. Bədənin ön hissəsində olan iki sinir düyünü və ondan çıxan sinir sütunlarından ibarətdir. Sinir sütunları bir-biri ilə eninə, sinir atmaları ilə birləşir. Hiss orqanları. Sərbəst həyat tərzi keçirən bəzi formalarda hissiyyatda iştirak edən lamisə çıxıntıları və gözlər olur. Parazit həyat tərzi keçirən sorucu və lent şəkilli qurdlarda isə xüsusi hiss orqanları olmur. Çoxalması. Yastı qurdlar hemafroditdir. Yəni onların bədənində eyni zamanda dişi və erkək çoxalma orqanı olur. Yetkin fərdlərdə dişi cinsiyyət hüceyrələri yumurtalıqlarda, erkək cinsiyyət hüceyrələri isə toxumluqlarda yetişir. İnkişafı. Kirpikli qurdlarda mayalanmış yumurtalardan yeni fərdlər meydana gəlir. Parazit həyat tərzi keçirən digər qurdlarda sahib dəyişməklə gedən mürəkkəb inkişaf dövriyyəsi baş verir. Yaşlı fərd adətən əsas, sürfə mərhələsi isə aralıq sahiblər adlandırılan digər orqanizmlərdə yaşayır və inkişaf edir. Aralıq sahib adətən bir və ya bir neçə ola bilir. Parazit mütləq əsas sahib tərəfindən udulmalıdır ki, burada yetkin fərdə çevrilərək yenidən yumurta qoya bilsin. Gəlin qaraciyər sorucusunun inkişaf dövriyyəsinə nəzər yetirək. Parazitin mayalanmış yumurtaları əsas sahibin qaramal və bəzən insanın bağırsağına düşərək nəcis vasitəsilə xaricə çıxarılır. Yumurtadan üzəri kirpikli, fəal hərəkət edən sürfə çıxır. Sürfə ilbiz taparaq onun bədəninə daxil olur. Aralıq sahibin bədənində sürfə mürəkkəb inkişaf mərhələsi keçirir, quyruqlu olur. Quyruqlu sürfə ilbizin bədənindən çıxır,
sahil bitkiləri üzərinə yapışır, quyruqlarını itirir və möhkəm örtük əmələ gətirir, sistaya çevrilir. Malqara otlayarkən yemlə bağırsağa düşmüş sistanın örtüyü əriyir, cavan sorucu qana keçir, qaraciyərə gələrək yetkin fərdə çevrilir. Qaraciyər sorucusunun törətdiyi xəstəlik fasilioz adlanır. Öküz soliterinin inkişaf dövriyyəsi. Öküz soliterinin əsas sahibi insan, aralıq sahibi isə qaramaldır. Otla birlikdə qaramalın mədəsinə düşən yumurtadan 6 qarmaqlı sürfə çıxır. Sürfə mədə divarına daxil olaraq qan vasitəsilə bütün bədənə gətirilir və əzələlərdə noxud böyüklükdə finnaya çevrilir. İnsan yaxşı bişməmiş mal ətini yedikdə mədədə finnanın qabığı əriyir və o bağırsaq divarına möhkəm yapışır. Boyuncuq inkişaf edərək yeni boğumlar əmələ gətirir. Zəhərli maddələr ifraz edən parazit insanda bağırsaq pozğunluğu, qan azlığı və ürək bulanma yaradır. Yastı qurdlarda regenerasiya qabiliyyəti yaxşı inkişaf etmişdir. İndi isə gəlin görək, qurd xəstəliklərinin qarşısını almaq üçün biz nə etməliyik? Həkimlər qurd xəstəliklərinə yoluxmamaq üçün profilaktik tədbirlərin ən əsasını təmizliyin təşkil etdiyini tövsiyə edir. Bunun üçün şəxsi gigiyenaya diqqət edilməli, dırnaqlar uzadılmamalıdır. İstifadə edilən bütün qida və meyvə tərəvəz məhsulları qəbul edilməzdən öncə yaxşıca yuyulmalıdır. Heyvanlar və balıq məhsulları daim paytar müayinəsindən keçirilməli, ət məhsulları tam bişirildikdən sonra yeyilməlidir. Digər tərəfdən isə su təchizatı mənbələrində sanitariya tədbirləri aparılmalı, ayaq yolu və zibil qutuları xlorlanmalıdır. Dərsimiz sona çatdı. Sağ olun. Gələn dərslərimizdə görüşənədək.